Bax, indən belə bunu mən nə edirəm? Samana verəcək. Niyə vermədilər? Niyə gecikdirdilər? Sabirabad rayon sakini Cavid Əliyev kanalımıza müraciət edərək bildirir ki, ona düşən pay torpaqlarının suvarılmasında, becərilməsində süni maneələr yaradılır. Şəhərçi kanalımız vasitəsilə aidiyyət qurumlara səslənir və ona kömək edilməsini istəyir. Torpaq subsidiyasını ala bilmirik. Hələ də, baxın, arpa özü saralıb, amma ailə üzvlərimizə düşən torpaq subsidiyasını ala bilmirik. Səbəb odur ki, deyirlər, 84 manat ödə, vətəndaş sən gələk monitor qaparaq, görək torpağın yararını yox. Bu arada ki, pay torpaqları yarayır, baxın, 70-80 torpaq düşür, onu da ki, bax belə, vermədilər. İndi üzümü tuturam buradan Sabirabad rayon ərazisinin deputatı Ramı müəllimə müraciət edirəm və aidiyyəti qurumlara xahiş edirəm ki, bu problemlə bağlı bizə köməklik göstərsinlər. Vətəndaşların əkinlə verilən yardım subsidiyanı verilsin. Niyə görə? Bax, niyə indi, bax, indən belə bunu mən nə edirəm? Samana verəcək. Niyə vermədilər? Niyə gecikdirdilər? Niyə? 10 hektardan çox olanları verilmirlər, 10 hektardan az olanları verirlər. O dövlət tərəfimizdən çox sağ olsun, ölkə vasitəsilə vətəndaşlara torpaq verir ki, gedin, əkin dolanın. Bunlar bütün yardımdan bizi məhrum elədilər. Bütün yardımdan məhrum elədilər, axırda da gəldilər, subsidiyadan məhrum elədilər. Baxın, indən belə 5-10 günə arpa biçilir. Samandır da saman. Hələ deyirlər ki, gözlə, nə vaxtsa veriləcək. İndi mən xahiş edirəm, müraciət edirəm ki, bu problemə baxılsın, bu şikayətə baxılsın. Bir neçə vətəndaşı belə eləyiblər, amma mənim şəxsən, mənim ailə üzvlərimə məxsus olan torpağın hələ də subsidiyasını ala bilmirik. Çox sağ olun. Arpa biçilir. Hələ Sabirabad rayonunun, baxın, arpa biçilir, samandır. Hələ Sabirabad rayonunun Hazbabir kəndində bir çox adamlar hələ içi mən qarşıq Əliyev, Cavid, Sabirabad rayonunun Hazbabir kəndi vətəndaşı hələ biz torpaq subsidiyasını ala bilmirik. Çünki deyirlər ki, nümunə götürək, hələ analiz götürək. Hələ tezdir. Samana verəcək, saman. Hələ simələ samana verəcək. Qambay biçir, samana verəcək. Kət təsərrüfatı belə bir qərar çıxardıb ki, nümunə götürüb 84 manat pul ödəməlidir, nəmin 70 manat, 30 manat, nə qədər. İndən belə nə edirəm, bax, samandır da saman. Allah köməkiz olsun, samandır. Deyirsiniz ki, biz xalqa xidmət edirik. Budur, vətəndaşları bütün yardımdan məhrum elədir, uşaq pulundan, subsidiyadan, 190 manatdan. Axırda da bax, o silitri, o yardımı da vermədiniz. Deyirsiniz, 10 hektardan çox deyil, pul düşmür. Hə, gələk analiz götürək. Gəl götürün. Mənim 84 manatım var. Kasıb adamıq. 74 torpaq düşür, ondan da pul istəyirsiniz. Budur da, budur. Azərbaycan xalqına belə hörmət qoyur nazirlər. Danışanda deyirlər ki, biz xalqa xidmət edirik. Bax, belə xidmət edirsiniz də. Ölkə başına gedib deyirsiniz ki, biz xalqa xidmət edirik. Nəyə xidmət edirsiniz bilmirəm, amma xalqa xidmət heç görünmür. Kasıblara ancaq zulüm olunur.